sokağın zaprafkaları, Pakistan'da görmüşüm, Avrupa'nın özünde görmüşüm, Sveç'te var, Gürcistan'da, Ukrayna'da, Moldova'da Aspetron'un zaprafkaları var. Sokağın geliri malumdu. Sen onu ucuz alırsın, getirirsin, sen baha satırsın. Hem de bunu getirende de iki kat gelir elde edersin. Ucuz alıp baha vatandaşa satırsın. Memurların villaları, onların yaşayış tercih edecek. Görürük ki bir memuru hapsedipler, onun evinden bir 30-40 milyon pul çıkır. Emlaklerin siyahısı çıkır. 8 ya da 10 milyonun yakın bir siyahıdır. Arv adına, özün adına, bir de uşağın adına, oğlun adına. Onlar istenilen malı buraya getirirler, istenilen kıymete satırlar. Bir maşının kıymeti 1500 dolar olanda 7-8 bin pul istirler gömlekte. Həmin bu mafiya onlara imkan vermeyecek. Ki biz bugün artık bilirik ki kim kimdir. Məcbur idi ki o qüvvələr də gəlsinlər. Biz o bütövlüyü saxla bilmədik. Hakimiyyət tərəfindən göndərilən bu şəxslər yəni xalq hərəkatını dağıtdılar. Salam dəyərli izləyicilərimiz, Baku News-da qonağımız Azərbaycan Liberal Demokrat Partiyasının sədri Fuad bəy Əliyevdir. Fuad bəy, xoş gördük sizlə. Çox sağ olun, dəvət edirəm. Fuad bəy, bu yaxınlarda maraqlı bir çıxışınızla qarşılaşdıq. Müraciət edirsiniz hökumətə və deyirsiniz ki, sizə imkan yaratsınlar. Benzini çox ucuz qiymətə Azərbaycana gətirəcəksiniz. Bu görünən budur ki, bu çox maraqla qarşılanıb bir ictimaiyyət arasında da, elə mediada. Nə məsələdir? Belə deyək də, mən siyasətdən qabaq bizneslə məşğul olmuşam neçə illərdir və ümumiyyətlə bu sahədə düzdür, xaricdə ilkin o addımlar atmışdım və əlaqələrim var, bugünə qədər var, yəni o iş adamlarıyla. Biliriz, hər dəfə də, misal üçün, neftin qiyməti qaldıranda, onun əlavə bir dolayısıyla gəlib bizi çıxırdı, misal üçün, benzinin qiyməti qalxır, dizelin qiyməti qalxır və s. Sonra işığın qiyməti qalxır, qazın, suyun. Bunlar da nəticə olaraq ərzaqlara keçir, istər-istəməz. Hər dəfə də bunu eşidəndə, mən belə, yəni ki, bilirsiniz, adam bu məmurlara, məmurların bu fəaliyyətini kənardan baxanda fikirləşirsən, axı bu nə qədər sən bu doymursan, nə qədər bu yemək olar bu pulları. Axı o benzin ki siz qaldırırsınız, onu axı siz ucuz alırsınız, yəni ki bunu hamı bilir. İndi adi bir vətəndaş bəlkə də indi o, oturub bilmir də neçə başa gəlir. Mən ən azından bir araşdırma aparmışdım bir neçə gün bundan qabaq. Deməli, Rusiyanın özündə 95 markalı benzin 60 sentə satılır. Gürcistanda 55 sentə. Ukraynada demək olar ki, o da 60 sentə yaxın bir qiymətə satılır. Bizdə amma 80 sentə. Yəni ki, 20 sent baxa, 25 sent baxa. İkincisi, bu yaxınlarda Sokarın nümayəndəsi deyib ki, biz zərərlə işləyir, yəni ki, bütün bu idarələr, qaz idarəsi, sonra su idarəsi, hamısı zərər. Necə ola bilər biz zərər işləsinlər? Sokarın zaprafkaları, deməli, Pakistanda görmüşəm, Avropanın özündə görmüşəm, Sveçdə var, yəni ki, Gürcistanda, Ukraynada, Moldovada Aspetronun, deməli, zaprafkaları var, Sokarın deyə. Bu axı necə olur? Siz gəlirlə işləyirsiniz. Fuad bəy, burada bir çox iddialar, fikirlər səslənir bu istiqamətdə. Bəzən belə səbəblər önə çəkilir ki, tutaq ki, xaricdən gətirilən xam mal, daha doğrusu məhsul, Azərbaycandan gedən xam malın hesabınadır. Və ona görə də bizə bu baha başa gəlir, belə bir şeylər, fikirlər deyirlər. Bəzən də başqa nüanslar da ortaya atılır ki, tutaq ki, bəli, siz də deyirsiniz, nəyə görə bizdə baha olmalıdır? Tutaq ki, neft ölkəsiyik, niyə bizdə qiymətlər baha olmalıdır? Amma o məsələ də var ki, digər belə fikirlər var ki, qeyri-neft sektoru inkişaf etmədiyinə görə sokardan alınan gəlirlər məhz o sahənin inkişafına gedir. Bununla bağlı nə deyərdiniz? Doğrudan mı belədir? Yox, bu təşkilatlar hamısı dövlətdən pul alırlar. Datasiyada işləyirlər. Ondan əlavə, elə bu deyək ki, qazın, suyun, misal üçün, işığın pulunu vətəndaş da ödəyir. Bir qəpi bizim borcumuz olsa vətəndaşların, dərhal kesilir bu su, qaz və işıq. Bəli, kesilir. Bundan başqa, hökumətdən, büdcədən
datası buna qabaq qeyd etmək verilir, milyonların datası olur. Pullar yığılır, datası verilir. Bu necə zərər işləmək olar, onu qeyd edəndə su altından da yendirəm də. İndi mən gələcəyəm o məmurların o villalarına, o milyonlarına, o indi başqa bir mövzudur. Amma SOKAR'ın gəliri məlumdur. Onu gizlətmək olmur. Amma sonra siz demişkən, götürüb yazırlar ki, biz falan yerdə, nə bilim, o gəlirdən almışıq 95 markalı benzin gətirmişik Azərbaycana. Yazırlar ki, almışsan, sən onu axı baha qiymətə almışsan. Sən onu ucuz alırsan. Amma bizə satırsan, vətəndaşa satırsan, gətirirsən, sən baha satırsan. Həm 92-ni satanda, misal üçün o digər markalı benzinləri satanda gəlir əldə edirsən, həm də bunu gətirəndə də 2 qat gəlir əldə edirsən ki, ucuz alıb baha vətəndaşa satırsan. Biz söhbət bundan gedir. Sonra da biz görürük ki, deməli bu məmurların villaları, onların yaşayış tərzi necədir? Amma bu bizim iş adamlarımız, hansılar ki, mən bugünə qədər onlardan münasibət var və belə deyək, dostluq münasibətdir. Onlarla əlaqə saxlayıb deyək ki, problem yoxdur. Lazımdırsa biz ucuz benzinə gətirəsin üçün. Yəni ki, onlar gülə-gülə bunu deyirlər. Çünki necə ola bilər ki, neft ölkəsi, qaz ölkəsi olaraq belə baxasız olsun, baxas qiyməti olsa tılsın. Siz dediniz ki, onlar gedirlər, yəni məmurlar gedirlər, xaricdən gətirirlər, ucuz qiymətə gətirirlər və gətirib burada baha qiymətə satırlar. Bu pullar da hara gedir? Çoxsu cirlərinə gedir, cirlərə gedir, villalara gedir. Bəli, bu məhkəmə nəticədə prosesləri biz izləyəndə görürük ki, bir məmuru deməli həbs ediblər, onun evindən bir 30-40 milyon deməli pul çıxır. Sonra əmlaklərin siyahısı çıxır. Əmlakın siyahısı ilə bu yaxınlarda bir məmurun deməli siyahısı verilir. 8 ya 10 milyonu yaxın bir siyahıdır. Arvadına, özünün adına, bir də uşağın adına, oğlunun adına. Belə çox ki, onlar gömrükdə hər hansı bir belə deyək də yüksək rüsumla, hər hansı bir maneə ilə qarşılaşmırlar. Yox. Yoxsa yox, onlar yox, bu məmurları da gözləyir o. O gömrük adi bir vətəndaş üçündür. Gömrük rüsumları, gömrüyün rüşvəti verilməsi və s. onlar üçündür. Bizim üçündür, adi vətəndaş üçün. Onlar istənilən malı bura gətirirlər, istənilən qiymətə satırlar. Baxın, elə marketlərin. Bilirsin ki, bu market kimin nəzarəti altında, hansı məmurun. Orada qiymətlər çox ucuzdur. Niyə görə? Çünki gömrükdən rahat keçib, həmin o rüşvəti, hansı ki, vətəndaş öz pulunu verib gətirir, nə satmaq istəyir, gömrükdə pul istəyirlər ondan. Mən sizə keçən dəvədə sizin efirdə də qeyd etdim ki, o, misal üçün, maşın biznesində məşğul olanlar. Bir maşının qiyməti 1500 dolar olanda 7-8 min pul istəyirlər gömrükdə. Bəli. Deməli, bu gömrük keç pul rüsum yox, dövlət üçün istəmirlər, öz cibləri üçün istəyirlər. Bu rüsum olsun, dövlətin rüsumu olsun, mədənəmədən dövlət belə bir rüsum qoyub. Əslində qiymətlərin belə deyək də bağlaşmalıya doğru gedir. Qiymətlərin aşağı olması mümkündür. Belə sizin fikirlərinizdə belə çıxır. Amma Azərbaycan cəmiyyətində Azərbaycan məmurlarının fəaliyyətinə baxanda bu qeyri-mümkün görünür. Sizin də belə görünəndə belə gedib benzin gətirib burada ucuz qiymətə satmağınız da biraz qeyri-real görünür. Qeyri-real çünki imkan verməyəcəklər. Həmin bu mafiya, həmin bu belə deyək, monopoliyada bu monopoliya saxlayan sahələr var, onlar imkan verməyəcək. Baxın, bundan qabaq ən azından bir bu yaxınlarda yenidirən ki, iş adamlarının görüşü olmuşdu. Deməli, bu yumurtanın qiyməti fikir verirsiniz, necə qalxdı? 18-20 qəpiyə qalxıb. Deməli, deyirlər ki, deyər, niyə görə qaldırmışsınız qiyməti? Deyir ki, biz qabaq balaca sexlər işləyirdik. Yəni ki, bir neçə il bundan qabaq vermişlər bizə, rahat biz bir imkan yaratdılar. Biz başladıq işləməyə. Və hər yəndə yadınızda dükkanlarda 7-8-10 qəpiyə idi. İndi nə edirlər? İndi bağlayırlar. Deməli, kredit götürə bilmirik. Onu vermirlər, tanışlıq olmalıdır. Və məcbur oluruq ki, həmin sexləri bağlayaq. Bağlayanda da böyük sexlər işləyir, böyük bu fabrikalar işləyir. Böyük fabrikada kimindir? Həmin bu nazirlərindir, onların danışlarının, qohumların. Gedib rahat da kredit götürürlər və istənilən bir qiymət yazırlar. Axı necə ola bilər ki, biz yerli, belə deyə, yerli malımızı belə bir baxa qiymətə satırıq? Niyə axı həmin bu İranda, deməli, bu məhsullar ucuz çıxır, baxmır ki, 70 il ərzində onlar, belə deyə də, imbargo vəziyyəti yaşayırlar. Bəli, qonşu Gürcüstanda.
Gürcistan'da, Rusya'nın özünde demeli yerli istihsalat var. Yerli istihsalat olmazsa bize mümkün değil. Biz, sözsüz ki elbette ki biz her şeyi göre haricen Allah'ında. Hani bu bizim gelirlerimiz, neftten gelen gelir, gazdan gelen gelir bize harcı değil, boş boş şeylere. Yani ki o boş boş değil ki bu onlardan alırız, yani ki olarak veririz. Ama burada yeniden kişilik ve orta biznese lağv olunmalıdır vergiler, azad olunmalıdır. En azından bir 10 yıl onlar rahat işlemelidir. Yeniden görüşürüm de ben iş adamlarına. Bize de imkan yaratmıyorlar, vermiyorlar. Biz yani ki yoklamalar vesaire. Bilmiyorsan bunun da demeli dermanı var alasan, hem yemini alasan, bilmiyorsan bu gelen gedenleri yola salasan. Bu fevkalade hallar nazili gelip hiç dahli olmayan bir meseleye karışır. Göre pul veresen ayda. Yani diğer bir belediyede kurumla kent tesarrufatında atları çekmeyle yani ki o uzun çekecek. Böyle, kent tesarrufatında yani kent tesarrufatı ile meşhur olan insanlara bu subsidiyaların ayrılması meselesi de var idi evveler. Bilmirəm. Eğer biz gidip her hansı bir erzağı haricden alırıqsa, getirirse Fuad Bey, demeli ki bizde bu sahede hele ki inkişafdan geride kalır. Yoksa necə? Yok, ümumiyyətlə yeniden de subsidiyalar verilmir. İş adamlarına verilmir. Bak, diğer bir misal çekeyim. Keçen defa bir, o da bir bu yakınlarda oldu, bir hafta söyledi. Balaxanda böyle bir fabrika var idi, dikiş fabrikası. Məni yeniden davet ettiler, getdim, tanış oldum. İşlemir. Bir 70'e yakın işçi olan bir yer boş kalıp. Cəmi 2-3 nəfər iş, hanım işləyir orada. O da deyir, misal üçün, özünü ödəmir. Yəni ki, bunlar 200 xanımla, yəni ki, nə tikib verəcəklər canada? Yəni ki, o ki, işləsin normal, gəlir gətirsin. İkinci tərəf, deyir ki, mən yazdıram maaş, yəni ki, maaş verirəm işçilərə. Tutaq ki, 300 manatlıq maaş yazılıb, onun 15-17% gedir vergilərə, 35-40% qədər gedir sosial bu sığortaya. Özünə nə qalır biz? Heç nə, heç nə, görüb maaşdan heç nə qalmır. Yəni demək olar ki 50%-ə yaxın gedir vergilərə, vergi və sosial bu sığortaya. Yəni ki 150 manat deyək ki qalır xanım o işçilərə. O deyir ki mən hələ verirəm ki, yəni ki 150 manatdan necə dolansın bu? Yəni yenə də onun üstünə pul qoyuram. Yəni bu belə məsələlər. O da deyir ki mən bu yaxınlarda görəcəyəm ki belədir, yəni ki imkan yoxdur. Yəni kömək yoxdur, dövlət dəstək vermir. Yəni ki o boyda fabrika hansı ki Sovet vaxtında buraxıblar istehsal etdiyi malları gedib Rusiya satıblar. Yəni ki buradan xaricə satıblar. Məcbur olacağam ki bu o boyda avadanlığı metalloma satın. Görürsən yəni ki bu boyda fabrika belə yeni işsizlik və işsizlik. Bəli, işsizliyin yaranmasına şərait yaradır. Yani belə şeylərə yani ki bugün dəstək olmalı dövlət. Mən başa düşürəm bizim böyük bir problemimiz var idi, Qarabağ problemi. Şükür Allah onu belə deyim artıq Qarabağ azaddır. Yani ki bu illər boyu bu orduya biz büdcədən külli miqdarda vəsait xərcləmişik. Amma indi o vəsait lazım deyil. Artıq inkişaf lazımdır. Yani ki iqtisadiyyat inkişafa yönəltmək lazımdır. Bizim bu iş adamlara vermək lazımdır. Bizim adı yani yenidirəm də Azərbaycan görə yani ki baxın elə İran misal çəkdiyim Rusiyada daxili istehsalat var. Rusiyada indi embargo edirlər. Misal üçün bəzi malları icazə vermirlər, satsınlar. Yani ki xaricdən gətirsinlər Rusiya amma normal yaşayırlar. Çünki daxili istehsalat var. Bizim bu boyda zəngin bir olan bir torpaqlarımız var. Niyə qurulmur o görən Fuad Bey? Niyə o daxili istehsalatımız qurulmur? Yəni ki, bilirsiniz, bu məmurun, yəni dövlət başçısı onlara bax, dəfələrlə biz bəli. Son vaxtlar baxırıq. Dəfələrlə onlara elə deyək, kimsə təyin edəndə hansı bir vəzifə olsun icra başçısı, olsun nazirlər. Deyir ki, siz yadınızda saxlayın ki, keçmiş sizin o kim oturmuşdur sizin vəzifədə. Yəni ki, onun ahir aqibəti necə oldu? Xeyri olmur. Yenidirəm, burada sözsüz ki, bu məmurun özündən çox şey asılıdır. O vacib deyil ki, sən xaricdə təhsil olasan və ya da ki, burada təhsil olasan. O daxildə olan bir sevgi olmalıdır. Sevgi olmalıdır bu vətənə, xalqa, dövlətə. Bu sevgi olmasa, yəni ki, o heç nə bizdə belə gedəcək. Yəni ki, mümkün olmayacaq ki, yenidirəm, hansı bir məmur gəlsin,
birinci növbədə öz cibini fikirləşməsin. Bugünkü hal budur. Baxın, yeni kadrla təyin edirlər. Hamıda belə bayraq kimi deyirlər ki, bax görürsün, yeni kadrdır, xaricə təhsil alıb. Yeni klinikanın rəhbəri. Necə, rüşvətdə tuturlar. Rüşvət aldı tutdu. Sənin sual vermək lazım da, sənin neyin çatışmırdı? O boyda sən klinikanın belə deyək, rəhbərliyə edirdin. Palatada satırdın. Bu bir şey, onun dediğinde mənəviyyat birinci növbədə olmalıdır. Hələ demirəm ya, o Hipokrat andı işi, o əsas oldu. Sən palataları pula satırsan. Axı bu necə ola bilər? Demək ki, birinci o vəzifələrə təyinat olarkən, birinci həm də onun mənəvi keyfiyyətlərinə diqqət yetirilməlidir ki. Savadına sözsüz ki lazım. Bəli. Yəni ki, o oradan gəlir. Yəni ki, bu mənəviyyətin keyfiyyəti oradan gəlir. Savadlı insandır da, savaddan gəlir. Bəli. Bugün biz görürük ki, bak, keçmişdə elə Ramiz Mehdinin vaxtında, administrasiya rəhbəri olanda kimlər icra başçı qoyurdular? Araşdırıb baxsın ki, keçmiş fəhlə olub. Mən demirəm fəhləyə qarşı çıxıram. Yox, onlar da savadlı olublar. Onlar, amma bu işi bilmir. İşini bilən olmalıdır. İşi bilən olmalıdır. Yəni ki, yenə deyirəm də, biri çayxanada misal üçün buna qulluq eləyib, hansı bir məmura gətirib onu eləyib nazir müavini, sonra komitə rəhbər eləyib. Nə var, nə var, bunu belə xoşu gəlib, əqəsi var və neçə illər tanıyır onu. Ya paraqraf Ziyan Məmmədov tanıdığı bir, nə bilim, yenə deyirəm də, hardasa tanış olub oyla, götürüb onun paraqraf öz idarəsinə tikinti işlərinə o məsələlərə baxanda. Yəni ki, bilirsən ki, belə şey olmaz. İşdə, ümumiyyətlə Azərbaycanda bəlkə də bu bizim qanımıza işləyib. Qohumbazlıq, dostbazlıq, yəni bu məsələlərin bu yöndə daha çox getməsinə önəm verirlər. Bu böyük həstəlikdir. İntellekti yox. Elə bir ki, həstəlikdir. Çox yaxşı olardı bu məsələlər aradan qalxsın. Fuad bəy, cəmiyyətin siyasiləşməsi, bax, kifayət qədər problemlər var. Siz də sadaladınız. Bax, cəmiyyətin siyasiləşməsi hansı səviyyədədir? Bugün deyə, təkcə bugün yox. Yəni, artıq bu neçə illərdir ki, demək olar ki, sıfır deyən ki, indirəm. Adi bir vətəndaş ümumiyyətlə siyasiyyətlə maraqlanmır. Onun birinci növbədə maraqlandığı bir nədir? Səhər durur, bir çörək keçsin deyən ki, də belə axtarış, gedir, iş tapsın, bir çörək gətirsin deyən ki. Onun bir dənə budur maraqlandırır. Yenidirəm, bu fərdi təminatını daha çox düşünür. Çünki başqa cür olmaz axı. Yəni ki, başqa cür necə? Bu otursun, getsin, kimin dalınca getsin? Fuadın dalınca getsin, kimin dalınca getsin? O axı o ailəyə çörək gətirməlidir. Onun belə deyək, bu qapıdan evə girəndə o uşaqlar ki ona baxır axı. Hansı üzlə, hansı gözlə gəlir o uşaqların qabağına? Ya da Fuad bəyin yaxşı pul olmalıdır ki, onun arxasınca gələrkən ona kifayət qədər maliyyə ayıra bilsin. Yəni siyasi bəli, burada, partiyalarında bir burada, yanaşması olmalıdır. Burada təkcə yəni ki, yenidirəndə bu bəli. İdeoloji artıq biz heç kimi dəvət edə bilmirik ki, məsələn liberal demokratiya ideologiya biz belədir, gəlin qoşulun və yaxud da ki belə olacaq. Artıq ideoloji təbliğat həyata keçmir. Çünki birinci növbədə insanı maraqlandırır ki, nə qədər maaş verəcəksiniz. Maddi təminatı. Çünki bəli, çünki evə qayıtmalıdır. O evə getməlidir. Evdə onu yenidirəm, qabağında uşaqlar çıxır. İndi bugün yenidirəm, ən belə məsuliyyətli, ən ağır bir iş bu valideyn olmaqdır. Yəni ki, valideyn gəlib evə o 10 manat gündəlik pul qazanmasa evə girə bilmir. Və bu yanında bütün sosialoji problemlər gəlir, sosial problem gəlir. Boşanmalar, görürsən ki, evdə zorakılıq olur, yəni xanımlara qarşı, qadınlara qarşı, uşaqlara qarşı. Uşaqlar görürsən ki, yəni ki, vəziyyət belədir, çıxılır, küçələrdə qalırlar, küçələrdə narkotik, digər şeylərə deməli, araşdırılır və baxırsan ki, cəmiyyət gedir. Məktəbə gedmirlər, məktəbdə də savad təhsil verilmək əvəzinə. İntellektual zəiflik. Bəli, yəni ki, və bu da deqradasiya. Xalqın yəni gələcəyi necə olacaq? Adam belə düşünür. Yəni ki, mən oturub fikirləşirəm ki, uşağı evdə saxlamaq pisdir. Aha. Yəni ki, kollektiv görmür, misal üçün, ünsiyyətə qura bilmir. Yəni ki, sosiallaşmalıdır. Bəli. Bıraxırsan həyətə ki, misal üçün, geçsin biraz uşaqlardan bu həyətdə olan, o da bir təhlükə. Bilmirsin, hansı kimdən gedib dostluq edəcək, kim gedib onları aparacaq bu narkotika bir vuruşacaq. Yəni ki, adam fikirləşir ki, bu gələcəyi necə olacaq? Bəli.
İndi bu pandemiya dövründə vəziyyət daha da gərginləşir. Pandemiya uşaqları dediyiniz kimi ümumiyyətlə insanları təhsildən elə bir sanki ayırır. Nə baş verəcək? Bax bu təhsildən ayrılma ümumiyyətlə bizim cəmiyyətə, yəni dünyanı kənara qoyuram, Azərbaycan cəmiyyətinə nə vəd edir? Bu boyda problemlərin üstünə də bu gəlir. Yəni bir yəni ki bundan qabaq, bu pandemiya ilə qabaq deyirlər ki, yəni məktəbə niyə gedir? Elə onlayn məsəl üçün dərs onlayn deyirəm, bu repetitora getsinlər və s. Amma indi onlayn keçəndən sonra ki pandemiya dövründə gördülər ki, yox, məktəbə getmək də lazımdır. Çünki yenə də məktəbdə olan mühit, məktəbdə bu dərs seçilmiş ən azından orada müəllim nəsə danışır, ya eşidirlər və s. İndi bilmirsən göndərəndə də bax indi bax məktəbi açdılar sentyabr 20-sindən oktyabr 20-sindən sərf edilmişsə. Deməli yenə də xəstəlik çoxalıb. Artıq birinci sinif şagirdləri xəstələnirlər. Digər sinifdə gedirlər sinifdə 38 nəfərdən cəmi 10 nəfər gəlir, yəni digərləri gəlmir. Yəni ki, belə problemlər var. Qlobal problemlərdir. Bu Azərbaycanda da özünü göstərir. Bəli, yəni ki, və bu gələcəkdə çox Amma bundan böyük, çıxış yolları tapılmalıdır mütləq. Çox böyük təsir olacaq. Çıxış yolu indirəm də bu vaxtında düzdür, dövlət tərəfindən vaxtında bütün bu pandemiya ilə bağlı addımlar atıb. Amma vətəndaşlar məsuliyyətsiz olub. Yenidirəm, mən onu qaydıram. Çünki vaxtında deyəndə ki, maska taxın, nə bilim, əllərimizi belə spitliyin və s. onu etmirdilər. Hamı deyildi ki, şey boş şeydir, inamsızlıq var idi. İndi deyilər ki, vaksinasiya lazımdır etmək, deyilər ki, yox, boş şeydir, yalandır, çiftləşdirilir cəmadır. Yəni, biz belə boş-boş söhbətlər, hansılar ki, ümumiyyətlə baxırsın ki, bütün dünya vaksinasiya keçir də. Demək ki, mariflənmə zəifdir də. Yoxsa nədir məsələn? Və yenidirəm, bu sözü deyənlər ki, var ha. Onların axı səviyyəsiz, o savadı yoxdur axı. Ən azından internetdə açıb oxumaq lazımdır. Ən azından, bilmirəm də, belə oturub kitab oxumaq ki, bu görəsən bu nə olan şeydir. Onu da etmirlər. Çünki savadsızdırlar. Şayələrlə işləyir. Bəli, yəni ki, belə də mətbəx söhbətidir. Də indi belə mətbəx söhbətidir. İndi kimisə belə o xanımları demək istəyir, o adətdir. Amma indi kişilər də o dedikodulara da... Mətbəxdə hamı var. Mətbəxdə bu, həmin bu dedikodu mətbəxdə hamı var. Amma yenidirəm, ilk növbədə insan, bax, yenidirəm, görə öz üzərində işləməlidir. Bəli. İşləməlidir və maraqlanmalıdır hər şeylə. Amma bugün bu təhsil, mən illər boyu bu haqqında danışmışam da, yəni ki, hətta 2008-ci ildə prezident seçkiləndə bizim proqramımızda var idi ki, təhsili qayıtaraq o keçmiş Sovet sistemində olan təhsilindən. O qayıtmasa, mümkün deyil, belə savadsız insanlar çoxalacaq. İndi artıq bu sistemlə böyüyən, artıq müəllimi olan müəllimlər var, yəni artıq dərs deyirlər. Onların ümumiyyətlə anlayışı yoxdur. Çox şeydən. Ümumi anlayışları zəif olur. Bəli, və uşaqlar indikilər də bir dərs deyir, özü heç bilmir. Uşaqlar da nə deyəcək, heç də. Ümumiyyətlə, təhsil sistemimizdə belə deyək də islahatlar, amma ümumiyyətlə, başqa bir yanaşmaya ehtiyac var. Var, biz qayıtmalıyıq, biz mütləq qayıtmalıyıq bu keçmiş Sovet sistemi, deməli, təhsillə bağlı Sovet sistemi. Aha, Fuad bəy, cəmiyyətin negativ və pozitiv enerjisi var. Biz bilirik də bu negativlər nə vaxt yaranır. Pozitivlər nə vaxt yaranır. Bir çox hallarda yenə də bu məsələdə də məhz təhsil üzərində dayanırlar ki, təhsili insan nə qədər problem içində olsa da orada bir pozitiv enerji yarada bilir. Yəni, özünü müəyyən problemlərdən, elə pandemiya məsələsinə sizin sözünüzün qüvvəti olacaq. Yəni, özünü qoruya bilir negativlərdən. Bax, bu enerjini siyasi partiyalar, siyasi düşərgə necə sosial mühitə ötürə bilir? Ümumiyyətlə, partiyaların özündə o enerji var mı? Yox, partiyalarda yoxdur. Yəni, biz pandemiya dövründə başlayanda ilk olaraq biz 3 çarx elədik. Deməli, ki, video çarx. Video çarxlar elədik ki, təbliğat, təşviqat materiallarıdır. Bizə gülən oldu. Bizə gülürdülər ki, heç biz gücümüz yoxdur. Yəni ki, düz deyə, indi onlar dediyinə biz oturub durmuruq. Yəni ki, biz öz vətəndaş borcumuzu həyata keçirmişdik. Öz fikirlərimizi ifadə etdik ki, bu video çarxlarda. Amma bilirsiniz, yəni ki, dəstək olmadı. Düzdür,
bir aksiyada keşiştiği, yani ki yine de video chart kimi aksiyada keşiştiği, mesela şu Geleceği Azərbaycan Partisi bir destek verdi. Öyle onlardan başka sərf etmesi heç bir destek, yani ki davamı olmadı. Ona göre burada partiyaların belə deyə də özleri bugün biraz o vəziyyətdədirlər ki, kim onların dalıcı gidecek, kim bizim dalıcı gidecek? Yani ki, 2000... Partiyaların təmiz enerjisini itib, ölü vəziyyətdədir. Yani, çünkü 2002-ci ildə, 2002-də proporsional seçki sistemi ləğv olanda, mən bunu deyirdim ki, gələcəkdə bu olacaq. Biz bir ay kampanya apardıq ki, baş nazirin səlahiyyətlərinə hə, referendum vaxtı, proporsional seçki sisteminə yox deyək. Bütün partiler bunu boykot etti. Sizi? Bizi yok, referendumu boykot etti. Yani biz öz kampanyamızı apardık bir ay ərzində. Nəticə oldu ki, ləğv olundu. Ama 3 ildən sonra bu özlərini böyük sayan partiler dediler ki, biz görev qayıtaraq bu proporsional sistemi qayıtsın. Axı biz bunu görürdük də. Niyə dəstək vermədiniz? İndi də ona görə bugün partiyaların axı funksiyası belə deyəcə sıfırdır. Yəni biz nə edirik? Qabaq proporsional seçki sistemi olanda heç olmasa müavinlər, digər partiya funksionerləri sədrdən sonra ikinci olmaq üçün belə sağlam bir rəqabət aparırdı. Bir mühit var idi. Özünü göstərirdilər. Tədbirlər keçirdilər. Belə də partiyalar inkişaf edirdi. Kimisi cəlb edirdilər kənardan. İndi o yoxdur. İndi majoritar misaflar seçki dövründə. Yəni ki, marağında deyil ki, gidip parti adından iştirak etsin. Gedir özü sərbəst iştirak edir seçkilərdə. Hadisanın da məsulunu göstərir ki, falan partiyanın üzvüyəm. Nə dərəcədə doğrudur, Fatih? Bu, indi, yəni ki, biz heç bir təsir edə bilmirik. Yəni, məcbur edə bilməzsən ki, get yazdır ki, ALDP üzvüsən. Digər tərəfdən, obusu bir məsələ var. Biz bələdi seçkilərində, birinci seçkilərində keçirəndə, 99-cu ildə 600 üzvümüz var idi, 600. Onlar yazmışlar, Azərbaycan Liberal Demokrat Partisinin üzvüyü. İkinci seçkilərdə bir nəfər də keçmədi. Çünki yazmışlar ki, ALDP üzvüyəm, keçmədilər. Biz bunu araşdırdıq və üçüncü seçkilər olanda, bələdiyyə seçkilərində, özümüz dedik ki, yazmayın ki, ALDP üzvüsən. Və 500-dən çox bizim üzvümüz seçildi. Yəni ki, göstərmədilər. Bu hakimiyyətin də bir oyunu da olardı. Nədir? Bu siyasi düşərgə də bu monopoliya alınıb. Hansı müxalifət partiyası necə, hansı cərgədə dayanmalıdır? Bu monopoliya var burada? Yəni ki, bu monopoliya ola bilər ki, kənardan baxanlar belə fikirləşir, amma bu cümlə Liberal Demokrat Partiyasına heç kim deyə bilməz ki... Sizi heç kəs monopoliya almıyor? Bəli, heç kim monopoliya almıyor və heç kim deyə bilməz ki, sən, misal üçün, bu sözləri deyirsən, bu sözləri deyməmək və yaxud da ki, belə deyək də, sən müxalifət deyilsən və yaxud da ki, hakimiyyət yönlüsən. Yəni ki, biz öz yolumuzu gedirik, hakimiyyətin... Müsbət işlerini biz qeyd edirik, həmişə qeyd etmişik. Amma sözsüz ki, bu qədər negativdir biz danışmışıq, negativ haqqında. Müxalifətin səhvlərini demişəm, indi saladan bir neçə səhvi olub, taktiki səhvlər, strateji səhvlər, gələcəyi görmürlər və müsbəti də görmüşəm, demişəm. Müsbət düzü çox azdır, belə deyil. Nədir o az müsbət olan? Müsbət, yəni ki, vaxtında biz normal, misal üçün, Azərbaycan Xalq Hərəkatı yaranmışdı. Yaranmışdı. Sonra da özləri dağıtdılar. Orada bir iki partiya getdilər hakimiyyətlə danışıqlara və dağıtdılar. Yəni ki, bu onların belə deyə bu müxalifətdə missiyasıdır. Bütün yaranan belə deyə qurumları dağıtmaq. Aha. Müxalifət daxilində biz yığılırıq, toplaşırıq. Toplaşmağa cəhdlər eləyirsiniz, amma elə içinizdən olan belə deyə o dağıdıcı qüvvələr kimlər desə indi başqa ifadələr də ola bilər. Onlar da bu sizin toparlanmanıza imkan verir. Buradan belə nəticə gəlir ki, elə müxalifətin daxilində belə deyir ki, deyir sirkə nə qədər turş olsa öz qabını yandır. Elə məhz siyasi partiyaları məhv eləyən elə onun daxilindəki o qüvvələrdə heç ona kənardan heç kimsə lazım deyil. Bir çox hallarda siz hakimiyyəti iddiamlayırsınız. İqtidarı bir çox vaxtlarda iddiamlayırsınız ki, sizə maniyyət öyrədirlər iş fəaliyyət göstərməkdə. Amma görürən odur ki, elə daxildən başlayır bu proses. Daxildən yenidir. Biz, yəni ki, biz bugün artıq bilirik ki, kim kimdir. Belə deyək. Yəni ki, o normal. Amma biz xalq hərəkəti yarananda, yəni ki, məcbur idi ki, o qüvvələr də gəlsinlər. Biz bilirik ki, o dağıdacaqlar. Sadəcə, biz o pütövlüyü saxla bilmədik.
saxlaya bilmədi və nəticə yendirəm ki, xalq hərəkəti bugün belə deyək də dağıldı və bu kənardan yendirəm ki, hakimiyyət tərəfindən göndərilən bu şəxslər yəni xalq hərəkətini dağıtdılar. Müxalifəti kimlərsə idarə edir. Müxalifətdə olan partiyalar kimlərinsə yandaşıdır, hakimiyyətin yandaşıdır. Belə fikirlər var. Milli Məclisdə olan müxalifət partiyaları sistem müxalifət partiyasıdır. Yəni bu belə deyək də bu seriyanı uzatmaq olar. Bax bununla bağlı. Demək ki, müxalifət nə vəziyyətdədir? Yox, müxalifəti idarə edənlər bəzi partiyaları biz bilirik ki, onlar xaricdən idarə olunur. O məlum məsələdir. Yəni ki, 5-ci kolon, İranın 5-ci kolonu, Rusiyanın 5-ci kolonu, Qərbin 5-ci kolonu. O məlum məsələdir kimlərdir. Amma parlamentdə olan partiyalar, onlar sistem müxalifəti deyəndə ki, parlamenti düşüblər. Yəni ki, o, bəli, hakimiyyətə təmsil olmasalar da, onlar bugün qanunvericilik bir parlamentə üzvləridir. Yəni ki, parlament, bəli, yəni ki, məsələn, biz iştirak etdiyimiz dairədə seçkilər keçirilir, saxtalaşdırılır. Amma başqa dairələr indi seçilirlər. Məsələn, mən deyə bilərdim ki, deputatlardan deyə bilərdim ki, Razı Nurullayev özü seçilib. Yəni ki, nə qədər əziyyət çəkib. Yəni ki, o işte, indi seçilən dairədən yəni gedib görüşür və bugün də o işləri davam etdirir. Mən deyərdim ki, ən aktiv deputatlardan hansı ki, həqiqətən də imkan dairəsində ən azından gedib bu şəhid ailələrlə görüşür, qazilərlə görüşür, ən azından nəsə edir. İndi ki, belə baxıram, mətbuatdan da izləyirəm, misal üçün, invalidlərə, qazilərə nəsə bir yardım edir, yəni ki, nəsə bir, belə deyək, o gezə bilməyənlərə... O... Mandasından səmərəli istifadə etməyə çalışır. Ən azı. Və özü üçün etmir bunu, yenidirəm. Belə deputatlar olsa, həqiqətən də normaldır, yəni ki, yenidirəm. Məsələn, Qudrət Həsən Quliyev var, o da, mən biləyəm ki, seçicilərlə görüşür, nəsə onlara dəstək olur. Yəni ki, belədir, amma bar dairələr harada ki, həqiqətən də saxtakarlıqla keçirilir. Yəni ki, ümumi rəyimiz odur ki, parlamentdə saxtakarlıqla keçirilən bir seçkilər olub, seçilirlər. Ümumi rəy budur. Amma o 5-6-10 deputata sözsüz ki, bunu hamısını belə yönəltmək olmaz ki, parlament bugün belə deyək də orada olan deputatlar var. Aslında ki, həqiqətən də işi görürlər. Siyasi sistemdə hansı dəyişməyə ehtiyac var? Dəyişmək birinci növbədə bunu da deməli bu... Elə siyasi partiyalarının özünün fəaliyyətində konkretləşirək. Fəaliyyət odur ki, biz özümüzdən mən danışsam, biz belə fəaliyyətdəyik və yenə deyirəm, bu şikayətçilərlə görüşürük. Bizi indi bundan qabağa qeyd etdim ki, iş adamları dəvət edirlər, onların problemlərlə tanış oluruq, çalışırıq. Ən azından o problemləri çatdıraq müvafiq orqanlara. Bu iqtidar müxalifət dialoqun bir nəticəsidir ki, müsbət nəticəsidir ki, biz bu vətəndaşların problemləri birbaşa çatdırırıq. Çatdırmaq imkanınız var. Bəli, yəni ki, bu görüşlər bunu bunun üçün. Təkcə yenidirəm, amma partiyanın daha aktiv olmaq üçün dəfələrlə bir neçə təklif vermişik. Sonuncu da görüşdə də bunu etmişdim ki, mütləq proporsional seçki sistemi bərpa olunmalıdır. Seçkidə iştirak edib mandat qazanmayan, deputat mandatı qazanmayan partiyalara da bir dövlət tərəfindən maliyyələşmə olmalıdır. Aha. Bu formada, yəni ki, belə bir təkliflər vermiş. Yəni ondan sonra həm partiyalar daha da aktivləşəcək, bu da nəticə olaraq cəmiyyəti də aktivləşdirəcək. Və yenə deyirəm, bizim imkanımız olsa, siz demişkən, yəni ki, bir, ta ki, bir bugün 56 rayon təşkilatımız olsa da, çox çətinliklə onları saxlayırıq. Amma imkanlar daha da geniş olsa və dövlətdən, yəni ki, biz alsaq, yəni ki, gedib axtarmayacaq ki, Rusiyanı, axtarmayacaq İranı, Qərbi, Qərb ölkələri. Onlardan fikirləşməyəcək ki, yox, gedib bəlkə onlar bizi dəstək versinlər və biz sonra, belə deyək, onların dediyinə oturub duraq. Dövlət rəsmi olaraq seçkidə iştirak edən qalib qazanmayan partiyalar, yəni parlamentdə kənarda qalan partiyalar dəstək verməlidir. İnkişaf üçün dəstək verməlidir. Nəticə olaraq dövlət inkişaf edəcəkdir, yəni ki. Bəli. Biz əlavə olaraq başqalara cəlb edəcəyik. Normal savadlı insanlarımız var. Onları dəvət edəcəyik partiyalara.
Bundan da yani ki cəmiyyət inkişaf olacaq. Keçə farsı yox. Bəli, siz deyirsiniz Avropa qərbə gedənlər bu ehtiyacdan gedir, yoxsa orada başqa ehtiyaclar var? Maddi ehtiyacdan gedir. Onlar bunu fikirləşmirlər. Konkretləşdirir. Siz ki, yəni ki mən dediyim şeyləri fikirləşmirlər. Onlar həqiqətən də başqa, onlar öz marallarını, şəxsi marallarını fikirləşirlər. Bu birinci növbədə. Və yenidirəm, mən hələ eşitməmişəm ki, bunlar kimisə belə deyim, yəni ki belə deyim də, məsəl üçün o aldığı oradan pulları, milyonları aldığı milyonları kimisə göndərib də oxumağa, kimisinin bir yardım ediblər. Hələ belə şey məlumat eşitməmişəm. Ancaq eşitmişəm ki, biraz yaşayışı da yaxşılaşdı. Nə bilim, köhnə maşın sürürsə təzə maşın sürür. Belə. Yəni ki ancaq bunları eşitmişəm. Onların qalması, qalmasına görə sizin ittiham olunmanız, yəni elə siyasilərin belə deyək də, siyasi cəbhədə qalması, hələ də fəaliyyət göstərməsi, indi fəaliyyətin nədir onu demirəm, o sizin, sizlərin günahı deyilmi? Yox, bu bizim günahımız, nə hesab etmək bizim günahdır, yəni ki... Yəni siz onlara qarşı mübarizə aparmalı deyilsinizmi? Yox, biz yenidirəm, şəxsən Liberal Demokrat Partisi hakimiyyət uğrunda mübarizə aparır və heç başqaları fikirləşmirəm. Biz kiminləsə normal düşüncəli insanlarla belə deyək partiyalarla birləşib hakimiyyətə hakimiyyət uğrunda mübarizə apara bilərik. Ümumi hakimiyyət uğrunda koalisyon. Amma belə adamlarla biz heç vaxt bir koalisiyada yəni ki görmürük və ümumiyyətlə mən heç özüm üçün də belə deyək məqsəd qoymamısınız. Məqsəd qoymamışam. İkinci də özümə yarışdırmıram ki, onlardan bir mübarizə aparım. Çünki onlar bizim səviyyəmizdə deyirlər. İndi zaman başqadır və belə deyək də, siyasi düşərgədə müəyyən proseslər gedir, ələnmə gedir. Müşahidə olunan odur ki, hələ ki bir siyasi düşərgədə bir durğunluq var. Nələr olacaq? Artıq bunu zaman özü, proseslər özü göstərəcək. Mən sizə təşəkkür edirəm Fuad bəy. Xoş gəldiniz. Sağ olun.